Rusiya-Ukrayna cəbhəsində artan gərginlik, Qəzza zolağında susmayan silahlar. Dünyanı narahat edən bu məsələlər Birləşmiş Ştatların dövlət katibi Antony Blinkenin Birləşmiş Krallığa səfərinə xüsusi rəng qatır. Birləşmiş Krallığın Xarici İşlər Naziri David Lami ilə Londonda bir araya gələn dövlət katibinin mətbuata verdiyi ilk açıqlama gözlənildiyi kimi Rusiya-Ukrayna müharibəsi ilə bağlı oldu. Blinken bəyan edib ki, müttəfiq ölkələr Rusiyaya ballistik raketlər verdiyinə görə İrana qarşı əlavə sanksiyalar tətbiq etməyi planlaşdırır. Birləşmiş Ştatlar İrana qarşı əlavə sanksiyaları elan edəcək. Biz müttəfiqlərimizin və tərəfdaşlarımızın da İrana qarşı yeni sanksiyaları elan edəcəklərini gözləyirik. İranın yeni prezidenti və Xarici İşlər Naziri dəfələrlə Avropa ilə əlaqələri bərpa etmək istədiklərini bildiriblər. Onlar sanksiyaların yüngülləşdirilməsini istəyirlər. Ancaq bu kimi sabitliyi pozan hərəkətlər hadisələrin başqa istiqamətdə cərəyan etməsinə səbəb olur. Öz növbəsində Birləşmiş Krallığın Xarici İşlər Naziri David Lammy Amerikalı həmkarı Antony Blinken ilə birlikdə Ukraynaya səfər edəcəklərini açıqlayıb. Blinkenlə mən bu həftə Kiyevə səfər edəcəyik. 10 ildən çoxdur bu cür birgə səfər ilk dəfədir baş tutacaq. Biz yaxın müttəfiqlərik. Ukraynaya sadiqliyimizi nümayiş etdirərək birlikdə səyahətimizə görə şadam. Görüş zamanı yaxın şərqdəki son durumda müzakirə olunub. İsrail və Həmas arasında atəşkəsin zəruriliyi vurgulanıb. Ekspertlər də dialoqa alternativ görmürlər. Birləşmiş Ştatlar Birləşmiş Krallığı özünə yaxın tərəfdaş olaraq görür. Birləşmiş Krallığa səfər həm də Birləşmiş Ştatlarda keçiriləcək seçkilərdən əvvəl mövcud problemlərin həlli ilə əlaqədardır. Biden administrasiyası demokratların namizədi Kamala Harris'in iştirakı ilə müsbət diplomatik gedişlər etməyə çalışır. Analitiklər Ağ Evin Birləşmiş Krallıqda yeni hökumətlə bəzi məsələləri yenidən razılaşdırmalı olduğuna da diqqət çəkirlər. Bildiyiniz kimi, Birləşmiş Krallıqda yeni iqtidar formalaşıb və Vaşinqton əmin olmaq istəyir ki, əvvəlki hökumətlə razılaşdırılan məsələlərlə bağlı indi fikir ayrılığı olmayacaq. Blinken öyrənməyə çalışacaq ki, yeni hökumət Ukraynanı və ya İsraili dəstəkləyəcək ya yox. Qeyd edək ki, Blinken və Lami ilk dəfə iyulda Vaşinqtonda NATO samiti çərçivəsində bir araya gəliblər.